bu şəbəkələrdə polisi təqqir edən, tənqid edən insanı aparıblar polis bölməsinə. Baxın sizə şəkli göstərirəm. Deməli adamı aparıblar polis bölməsinə, başına bant vurublar, məzələniblər, daha sonra isə onun saçını, bax bu vəziyyətə salıb keçəli qırxıblar. Və mən də buradan Vilayət Eyvadov deyəm. Sənin nəslinə bütün Azərbaycan xalqının qeyrətli oğlanları soxsun. Ay gotun oğlu göt Vilayət Eyvadov. Sən Daxili işlər naziri olaraq vətəndaşı qoruyursan, yoxsa bir fahişə qəhqəbə ailənin ayaqda qalmağını, hə? A göt oğlu göt, nə qədər insanlara zülm eləyəcəksən? Söyürük, əcəb eləyirik. Bəziləri deyir, söyməyin. Bu fahişə saxlayan vilayət Heyvazov söyülməlidir. Çünki bu günləri Azərbaycanın bu vəziyyətə düşməyin səbəbkarı, 1 nömrəli səbəbkarı arvadı fahişə polislərdir. Bax, onları aparıblar ora döyüb, ayaqqablarının şəkilləri düşüb, məzələnib Azərbaycan kişisinin başına bantik vururlar, məzələnirlər, sonra da onun başını keçəl eləyirlər. Bunu da sosial şəbəkələrdə yayırlar. Bu bilirsiz nə deməkdir? Bu o deməkdir ki, qorxu yaradırlar. Bu fahişə balaları xalqın mərkəzində qorxu yaradırlar ki, polisə qarşı heç bir söz deməsin. Amma deyirəm, vilayət Əyvazov, sənin nəslinə soxum. Sənə nəzarət eliyən Fuad Ələsgərov var, e Prezident aparatında 7 yet armadı, 7isi də faişə. Nəsli və bütün Azərbaycan xalqı toxsun. Ə göt oğlu göt Fuad Ələsgərov, Cındır üzlən Uraq Murtuz Ələsgərovun oğlu. Nə günə qoymusuzsa milləti? Bir qəhbə elə Əliyevlər, Paşa evlər kəfələsin deyən xalqı minacəsizs. Elə bir şey yoxdur. Sonunun sonunuza az qalıbdı. Xalq qalxacaq ayağa. Bax bu al salırsız ha. Və bütün Azərbaycan xalqına deyirəm, hər birinizin bax bu vəziyyətə sala bilərlər. Ona görə də bir olub bu qəhbi hakimiyyətə qarşı çıxmaq lazımdır. Bizim dalımızdan killer göndərirlər Avropaya niyə? Çünki büdcədən milyardlar yeyirlər. Sadəcə 2022-ci ildə qazdan, qaz gəlirlərindən 10 milyard avro pul oğurub bir faişə ailə, Əliyevlər, əli Paşayevlər. Socarı talan eləyirlər, qızıl yataqların talan eləyirlər. Baxın, 36 gündür ostroloqlar orada şüvərni salır. Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Faişə balaları. 10 milyard avro sadəcə 2022-də qaz gəlirləri. 100 milyardlarla pul Socardan, neftdən gələn gəlirlər. Qızıl yataqlarından gələn gəlirlər. Niyə haqqınızı tələb eləmirsiniz? Niyə bu qəhqəbə hakimiyyətin, ailənin əlinə oynayırsınız? Və İlham Əliyevlə Mehriban Əliyevaya deyirəm. Burda ən birinci səbəbkar, günahkar, oğraş İlham Əliyev dalını qumarda oduzan və faişə Paşayevlər klanının başında dayanan xaç anası Mehriban Əliyevadır. Hamınızın nəslinə Azərbaycanın qeyrətli oğlanları soxsun. Baxım, mən də sizin uca amonunuzu prezidentinizi Daxili İşlər Nazirliyi bax bu vəziyyətdə aparıb atskolarda zibil yeşiklərində gəzdirirəm. Siz fahişəsiniz, cındırsınız, oğraçsınız. Daxil olduq Mehriban Əliyevanın, Vilayət Əyvazovun arvadı fahişə Vilayət Əyvazovun qonaq otağına. Çünki bu günləri Azərbaycanda polisi tənqid edən şəxsin başına bantik vurdurub Vilayət Əyvazov arvadı fahişə al Vilayət Əyvazov. Bu da sənin şəkli Mehribanın, İlhamın, bəylərin, nə bilim İbrahimiz Rəzayevin, Dəti Xan nazirin şəkli harda, Gorbaqov Heydərın şəkli harda, açqolarda, şərəfsizlər